Sin, koronavirüsünün peyda olduğu Wuhan'a şehrinde ipidemiye ile mübareze aparan xəstəxanalardan biri bağlanıp, Big Az'ın eserüet Roya Rüya istinaden verdiği haberlere göre bu baharede returist yazır. Malumatı esasen buna sebep oradaçı bütün xəstələrin sağalmasıdır. Qapalı xəstəxananın adı açıqlanmır, lakin bu virusla mübarizə üçün tikilən ilk xəstəxana olub. Hazırda dünyada 89.000-dən çox koronavirus xəstəsi qeydə alınıb. Çin xaricində koronavirus 19 sətälcəmi 9.000 nəfərdə aşkarlanıb. Ümumilikdə 3.000-dən çox xəstə bu virusdan dünyasını dəyişib. 45 minindən çoxu isə sağalıb. Çin hökuməti nə məlum? Pnimoniya xəstəliyi barədə 31 dekabr 2019-cu il tarixində məlumat verib. Virus 65 ölkədə aşkarlanıb. Daha çox isə İran, İtaliya və Cənubi Koreyada yayılıb.